30秒。さあ、ほら、なんかないよ。Bədəmin ağrısından deyana bilirəm ki, bütün gecəni bir qramda yatmamışam. Aa, mən də yatmamışam. Bir şey var? Yox. Dükandan daha borc almağa üzüm qalmıyor, de. Evdən xrustal vazanı götürmüşəm. İki çetə dəyişəcəm. Anamla sevda bilsələr, dəli olacaqlar. Bəsən? Məndə də iki çetli pul var. Hə. Bir listə deyəsə yapalım. Pulu haradan tapdın? O dünən pensiya almışdı. Sumkasından götürmüşsün. Bugün heç, bir tərlə düşərik. Sabah nə olacaq? Bilmirəm. Qonşuluqda bir gəlin var, üstündə qırqızınla gəzir. Bu padiyizə gələndə, mən qaranlığa salıb bir şey sırpışdırım. Sən də səfər gilə gir. Kalandı. Yox. Nə oldu? Mən qələt eləyərəm, qoş. Oğurluq mənliyidir var. Bəs evdən oğurluyursan? O başqa da, cin ayrı, şeytan ayrı. Həm də mən səfərlə dost olmuşam, çörək kəsmişəm. Özüm bil onu. Sən sabahdan başın çarəsini qıl. Mən sənə bir desil də mal verməyəcəm. Düz deyirsən, hə? Başımın çarəsini qılmalıyam. Pus sənə. Bu da işdir, hə? Bu da işdir. Oradan buradan çal-çap, oğurluqla, doğurluqla pul tap. Onu da gətir öz əlimlə şörü qıllıya. O da sənə zəhər versin ki, damara qulluq elə. Gəldi. Qaraş, belə gedməz, Cibiş. Hə? Gəl gedək, müalicə olmaq, çıxaq. Allah haqqı, bunun axırı ya qəbir deyəsi, bir üçüncü yolu yoxdur. Yenə başladım sənə. Qırmə qapını da, gəldim deyirəm. Öddəy ol, nə? Bayan var, tiyan var. İki çətdə mal tapaq. Əlum qadan çıxar da. Əbəs sonra? Sonra? Sonra harada qırlar da, əbəs sana. Sən kimdi? Biz idi, ha? Qırmə qapını. Bədənim ağrıyır, qurban olam. Lomqadayam, mal. Pulunu düş sonra. Anamın qəbri haqqı yoxdur. Qurban olam, gətirəcəm. Ya. Keç əlçüyə getirəcəm. Bilirsən nə var? Pulun var, giriş. Yoxdur, sürüş. Beynimə qavara çəkmə. Deyirəm, sabah gətirəcəm də. Gətirməyən arvadının qurumsağıdır. Gör nə yanın dişdir mağa qurbanım. Səni yaxşı tanıyıram. Atan işkin birisən. Mən dünyasında sənə heç mal vermərəm. Pulun yoxdur. Geç sən də bir şey gətir. Bu da?
Allah evdə bir şey qalıb ki, gətirməyə. Qurbanım, mən bu gün nöyə şükür sabah gətirəcəm. Gəl bayram, buna bax. Bədənim sınırı. Qurbanım, ölürəm ağrıdan. Nə olar, sağ ol, bir işim var. Mütləq pul olacaq. Zəzəm, Qurana and olsun ki, axırıncını bu deyib bunlara verdim. Mal yoxdur. Oğlumun ölmüşü mal yoxdur. İt yuvasından sümiyyəsi olmaz. Qıllı, sən yaxşı bax buralara. Yoxsa durub özüm şumaya gecəm, qurban olum. Qurbanım, getmə. Sakin. Qurbanım, qurbanım, getmə. Gəldim, gəldim. Zazan. Sizin min gəlirəm. Kimdi? Nə lazımdı? Mənə buranı deyiblər. Tez qapını aç. Sana nə lazımdı, qardaş? Mənə qıllı lazımdı. Niyə? Mal almağa gəlmişəm. Nə mal? Məni Qadir göndər. Qadir kimdi, ha? Qızıl Qadir. Ha, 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 uşaq, uşaq. Gəl. Eşidirəm. Adım Bəxtiyardır. Qıllı. Lap yaxşı. Məni Qadir göndərib. 5 qram mal lazımdır. Kristal olsun. Taplar. Ay şeydir ki, ay şeydir ki. Bəxtiyar müəllim, səndən ötürü hər şey tapılar. Sənin üçün bu saat elə mal verim ki. Bəlkə mən burada görsün. Ayıb şeydir ki, Bəxtiyar müəllim. Gəl, keç içəri, gəl. Sənə elə mal verim. Ceyran südü, can dərmanı. Qızıl Qadir məni yaxşı tanıyır. O bilir, şəhərdə ən yaxşı mal məndə olur, hə? 5 dənənindir. Hə? Laf yaxşı. Ölmüş ki, məni yedin götür, Bəxtiyar müəllim, yalvarım. Mənə də mal, onun qədər. Yalvarım, mənə maxşif. Mənə də mal, qırmalıyım, Bəxtiyar müəllim. Bəxtiyar müəllim. Qır qardaş, ceyran südü. Kimdir? Ona fikir vermə, cındırın biridir. Bayaqdan it milçəyi olub ki, mənə də mal ver. Yalvarım, Bəxtiyar müəllim, qurbanım, sən o cavan canım. Götür. Buna da bir şey ver. Sən mənim müftə mal verirdi. İndi nə oldu? Mən adamam da. Əvvəllər sən yağlı qaz idin. İndi isə yoluq cücəsən. Məndə nəsə qoydun ki sən? Hamısını pilisos kimi çəkib apardın. İndi mənə qoru yurtda qoymuşsan. Kişikdəndir bu. Ha? Adın necə oldu? Bəxtiyar. Aaa, Bəxtiyar. Görürəm, bu yola təzə düşmüsən. Biyanirsən, ha? Necə? Bəs bunun qalsın. Amma bax, ha. Sonra gec olacaq. Çalış, uzaq dur bu zəhirmardan. Qılı, nə demək istəyirəm? Ha, Məzi. Nə özü biləyiz, Valiyyəcən? Səni cəmaata advokat qoyublar. Bəxtiyar müəllim, buna fikir vermə. İşində ol. Ha, Mezi, niyə qoymursan işimizi görək? Əbəb şey, dur bas bayraq. Yaxşı. Davay, davay, işimi gördüm, tərdim, bas bayraq. Birdən. Lan, mükəlləmə də. Bura gəlməyə qorxuldu. Mənə malı çərəz Qadir göndərə bilərsən. Başca, necə istəyirsən, göndərərəm. Yaxşı, sən... Belə qorxmursan? Rəhmətliyin o, islanmışın yağışdan nə qorxsın? Ha, bu neyini? Üç dəfə sürük yatmış adamam. Araz aşığımdan, dükür topuğumdan. Qorxduğum bircə şey varsa, o da lonkadır. Aa, Zazan. Lonkanın adı gələndə başıma hava gəlir. Aa, görməmişdi eləmi, hamısını vurma. Peredoza gedərsən, ha, at dozasıdır o. Ey, bir yax, qoy atma ölmə, arpadan olsun. Yaşadım.
kontrol ver ha. Gördün bəxtiyar məlim. Vuran kimi adamın deyə bu. Nə oldu ha? Ha bu tırxat eləyir. Nə oldu? Ha qoymayın ha. Aşı, ha mə bax, mə bax. Cazan. Cazan, ha qoyma da, özdü ha bu. Ha, nə oldu buna? Ha, o kayınıza getdi, ha, tez elə, su getdi. Asma üç tez elə. Bizim elə. Ha, bir dənə, su olmaz lazım. Ha, özümə gəl, Cazan. Hə, Cazan. Cazan. Ha, mə bax. Mezi, gümüş bu keçindi ki. Ha, neyiniyə bunu? Mən nə bilim neyiniyə. Durun, cəhənnəm olun xarabanıza. Bəxtiyar müəllim, sənə kim deyirdi ki, buna bu qədər pul ver? Mən nə bilim. Bir də ki, baxın ha, dəvə gördüm, qığın da görmədim. Yoxsa, körpü qalar çayın otayında. Hamınız, məni yaxşı tanıyırsınız, Allah şükür. Mənə də qıllı deyərlər. Eşitdiniz? Davay! Eşitdiniz? Yazıq, nə bilim. Mən nə bilim belə olacaq. İndi mən də çəkdər verəcəklər, hə? Bənə, hə? Ay, da. Onlara mən lazım da öyrən. Onlara sən lazımsan. Nə qədər edib bura gəldim. Bilsəndim, heç gəlməzdim. Atam bilsə qanım getdi, yeyə mən. Hə, mən buna yazdım, gəri. Zazanla belə getdi. Qızıl vuruş elədi. Əvvəllər Moskvada yaşırdı bu. Nə danışırsın? Hə, Moskvada təsəvvür edirsən. Orada bu 2 dənə dükanı, Rıska vağzalda toskası, nə bilim bazarda yeri, yurdu, hörməti, altında Mercedesi, ailəsi, uşağı, Moskva kimi yerdə 3 otaqlı mənzili. Adama başqa nə lazımdır, hə? Başqa nə lazımdır adama? Alo, işte sən məni. Qulaq as. Qarmağa təzə balıq düşüb. Adı da Bəxtiyardır. Özü də Qızıl Qadirin dostudur. Həmin Qadirin. Alo, alo. Az qala yadımdan çıxmışdı. Zazanın da üstündən bir xət çək. Qızı vuruş elədi. Axırı 2 ildə oturmuşdu idi. Vəssalam. Onunla da getdi. Dükanını satıb, toskası əldən gedib özdə düşüb bankrota. Arvadı da rus idi. Olan qalanını alıb əlindən, maşını da alıb. Deyib haydi. Atasına da xəbər göndərib ki, gəlin aparın oğluzu, yoxsa tuturacam onu. Qardaşı da yetdi gətirdi. O da gəldi bura, avaralandı ora bura. Ba bu da axırı. Ha bu da axırı. Atası şəhərdə 5-2-dən biridir. Özü də yaxşı adamdır. Eşitdiyimə görə deyib ki, kim Zazan ölüm xəbərin mənə gətirsə, muşduluq verəcəm. Nə danışırsan? Odur ki, uzaqdır, ey qardaş. Uzaq dur bu zəhərmardan. Çalış, uzaq dur. Ana. Ay, ana. Hayca. Dünənən nə sözündə, sözündə deyilsən, nə olub? Daha nə olası da, qızım. Bizə olan oldu. Dünən getmişdim bazara ki, Fəridə biraz mer meyvə alım. Kaş getməyəydim. Niyə, ay ana, nəsə olur? Görürəm ki, məzahir piştaxtaları gəzib cəmaatdan pul istəyir. İndi də deyərlər ki, Aslan Süleymanovun oğlu dilənir, hamballıq eləyir. Ay Allah, ay Allah, ay Allah, sən mənə ölüm ver, ay Allah.
Qurban olum ayana. Qurban olum özümü ələ al. Birdən şəkərin qalxıb eləyər. Şəkərin özümü ələ al. Allah taladan yemə zəhrə, ya özümə ölüm istəyirəm. Daha tabım qalmayıb, qızım. Dözə bilmirəm. Sevda. Qurbanın olum. Bax, mən anayam. Görürəm, bilirəm. Nə olar? Mənə bir... Amma düzünü dinə. Sən də Məzahirə qarşı az da olsa istək qalıb. Yox, anam. Oh, canbalı. Yalan yedim, yox. Onu olan əvvəlki istərim tamam ölüb. Oh, canbalı. Ana, o yalan danışanda, evdən oğurluq eləyəndə, məni döyəndə, ona elə nifrət edirəm ki, ana. Gözümdən elə düşür ki, adam nə qədər skureyə zəng vurar. Valla bezmişəm. Valla bezmişəm. Daha dözə bilmirəm ana. Heç dözə bilmirəm. Son bir ildə evə nə bir çörək, nə də fəridə bir cüt çorab alım. Bəlkə düz demirəm ana. De ki, düz demirəm. Valla. Valla ona neçə dəfə demişəm, yalvardım. Dedim qabağında ölüb gedimə, amma o məni qulaq atmadı ana. Onun üçün narkotikadan başqa heç nə yoxdur bu dünyada ana. Başa düşürsən, daha onun əlimə bezmişəm. Mən də bacarmıram ana. Mən heç bilmirəm bunu sizə necə deyim ama. Mən belə düşünmüşəm ki, mən qərar vermişəm ki, day bacarmıram. Mən Fəridə götürüb, çıxıb getmək istəyirəm. Yox, qızım. İstəmirəm ki, sizin ailəmiz dağılsın. Valla, bizim ailəmiz çoxdan dağılıb. Bağışda ona sizin yanımıza düzü qaralıq edirəm. Amma biz son bir ildə heç ailə kimi yaşamırıq. Oh, valla. Ağrıyıram. Mənə tez pul ver gedirəm. Tez pul ver gedirəm. Hardan alım sənə pulu? Hə? Hardan alım axı? Evdə bir gündürlük qoymuşsan, hələ utanmışsan, pul istəyirsən? Hə? Abala, heç fikirləşirsən ki, iki arvad, bir uşaq, bax bu evə qaparıb, nə yiyirlər, nə içirlər, necə dolanırlar? Hə? Evə qardaş gətirmirsən, gətirmirsən. Bari evdən daşıyıb aparma. Günlərlə ev eşiyə gəlmirsən. Abala, mən cəhənnəmdə, heç olmaz o gəlinlə, o uşağınla maraqlan. Vallah bir gün mən də atan kimi kərliyib öləcəm. Onda rahatlanarsan. Yaxşı mı? Rahatlanarsan. Ana, vallah ağlayıram. Amma neyim özümlə bacara bilmirəm. Mən bu ziblə düşündən bəri nələr çəkmişəm, onu bir Allah bilir. Kimlərin ayağına getməmişəm. Elə bilirsən, iynə vurmaq xoşuma gəlir, hə, mənim? Elə bilirsən, iynə vurmaqdan xoşum gəlir. Da bunun bir kayfı da qalmayıb, elə-belə ağrıya vururam. Yəni, vururam ki, ağrım olmasa, mən də normal adam kimi özümü hiss eləyim. Bütün bədənim dəlikdəşiydi, mənim. Bugünlük məni ötüşdürün, gedin bir dənə qurdumu öldürüm, sakitləşeyim. Bir də səndən pul istəməyəcəm. Yoxdur pul. Bugünlük ver, daha istəməyəcəm. Yoxdur. Ana, ana ona heç nə vermə. Bu nə vaxta qədər belə davam eləyəcək, hə? Bu ev deyil, ev deyil. Evci edə bilirsən, evci. Dünən biri zəng vurub mənə deyir ki, məzə 150 dolar borcludur. 7 aydır qaytarmır. Hə, qələt eləyir. Mən heç kimdən 150 dolar almamışam. Yalan deyirsən. Hər şey yalan deyirsən. Uf. Bu işlər nə vaxta qədər belə davam eləyəcək? Sən öz əlinlə ailəni dağıtmaq istəyirsən, hə?
Bunu mənə ötüşdürün. Sabahdan tüpürəcəm narkotikaya da, iyniyə də. Ay ana, ay ana, bu insan məni içər edəcək. Axı, nə qədər belə davam eləmiyorlar? Hə, nə qədər davam eləmiyorlar? Sənin ailən iynədir, hə? Seç, ya ailən, ya iynə. Sevda, nə olar, başa düşün, nə mə? Mən lomkadıyam, bütün bədəm ağrıyır. Mənə bir dənə pul verin, biraz pul verin, gedim iynəmi vurum, sakitləşim də. Tüpürəcəm sabahdan. Bak, Fərdin ölmüşü söz verirəm. Fərdin ölmüşünə and içmə. Fərdin ölmüşünə and içmə. Məsay. Sevda. Mən görürəm ki, narkotika sənə hər şeydən vacibdir. Fəriddən də vacibdir, hə? İndi yenəcə deməmişəm, amma indi deyirəm. Səndən mənə ər, Fəridə də ata çıxmaz. Mən gedirəm. Yox, kızım, yox. Sevda, Sevda qurban olum. Sevda qurban olum, yalvarıram, nə olar, mənə atıb getmə. Məhsdir, yalvarma, bundan heç düzəlməyir. Başa düş, deyəmə, nə olar? Mən rahat yaşamaq istəyirəm. Məhsdir, mən istəmirəm, mənim oğlum hər gün səni bu vəziyyətdə görür. Başa düş, deyəmə, xəstəyəm. Başa düşürsən, mən sağlam övlad böyütmək istəyirəm. Burax məni, burax dedim, mən getməliyəm. Sevda! Sevda, buraca! Sevda! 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 Ay Sevda! Ay oğlum! Sevda! Sevda! Buraca! Uşağı aparırsan, Sevda! Məzahi! Məzahi! Məsmə bacı, bu nə səs köydü? Nə olub? Nə bilim, Məzahirdi da, vurdu pəncərənin şüşəsini sındırdı, gəlinlə də sözləşdi. Gəlin uşağı da götürüb getdi atası evinə. Gəl otur, gəl keç. Sevda yaxşı qızdır. Mən onda heç bir günah görmürəm. Onun yerinə kim olsaydı, bax belə eləyərdi. Bir də ki, ailə dağıtmaq yaxşı iş deyil. Bəs mən başı daşı neyniyim? Məzahirin öftəsindən necə gəlim? Yaxşısı budur, sən Məzahirə apar qoy, narkoloji dispanserə. Orada müalicə alsan. Ortalıqda qalıb məhv olacaq. Ya sən deyirsən ki, ya... Məzahir adam olub, tədədən adamlar cərgəsinə qoşulacaq. Vallahi, heç inanmadım gəlmiş. Niyə? Qasım müəllimin oğlu da Məzahirdən betər idi. Müalicə aldı, maşallah, indi gül kimi oğlandı. Bilirsən, bizim məktəbin müəllimələrindən birinin əri də narkoman idi. Qız 3 il idi, evlənmişdi. Qız idi. Ah. Apardılar Vaqif həkimin yanına, müalicə elədi, indi maşallah. Özü uşaq gözləyir, əri də evə çörək pulu qazanır. Sən şad xəbər olasan, ay Nəcibə müəllimə. Valla, Məzahir müalicə olunu sağalsa, ömrüm boyu sənə duaçı olaram. Məsmə xan, bir də mən sənin yerin olsam, gedib Qasım müəllimin yoldaşından danışaram. Düz deyirsən. Gedim bir Səmaya bacı ilə ağız-ağıza dəyim görüm, o nə məsləhət görür. Məsləhət dudun gen olar. Get danış. Doktor dünən qəbul olan xəstənin xəstəlik kağızıdır. Hı hı. Necədir vəziyyəti? Vəziyyəti getdikcə ağırlaşır. Şüuru ala qaranlıqdır, nə özünü tanıyır, nə də ətrafını. Nə inəmişsiniz biz?
Dedektikasiya eləmişik, amma fikirləşirəm ki, valideynlərinə xəbər eləsək daha yaxşı olar. Salam, qızım. Salam. Mənə baş həkimin otağı lazımdır. Hansıdır? Baş həkimin otağı buradır. Sizə necə kömək eləyə bilərəm? Baş həkimin otağı lazımdır. Buyurun, orada əyləşin, mən həkimə xəbər eləyim. Yaxşı. Ağlı işdir. Xəbər eləyin. Yaxşı, doktor. Bəli, buyurun. Doktor, bir nəfər yaşlı qadın gəlib sizi görmək istəyir. Onlar gəlsin. O gəlsin. Yaxşı. Doktor, mən də gedim xəbər eləyim. Sağ olun. Oldu, sağ olun. Salam oğlum. Salam. Salam. Aleyküm salam. Əyləşin. Xeyr ola xanım. Nə yaxşı? Sənə qurban olum ay əkim. Bir oda düşmüşəm. Əlimi alıram, əlimi yandırır. Yerə qoyuram geri. Nə ölən kimi ölə bilirəm. Nə qalan kimi də qala bilirəm. Allah bahisçarın evini yıxsın, yıxdılar mənim evimi. Vallah, oğlumun... Bax, gül kimi ailəsi var, ay parçası kimi uşağı var. Amma nə evə baxır, nə uşağa baxır. Günlərlə ev eşiyə gəlmir. Mən də anayam axı. Gündə 3 dəfə, 4 dəfə istifadə eləyir. Deyir, ay ana, eləməsəm ölənim, bağrım çatlayar. Mən belə başa düşdüm ki, oğlunuz narkotik qəbul eləyir. Bəli. Bəli, həkim. Qonşumuzun oğlu da quruşanmışdı. Amma onu siz qurtardınız. Kimdi qonşunuz, bak, xanım? Hə? Fərid da o. Qasım müəllim tanıyarsınız, onun oğlu. Hə, oğludur. Onu tanıyıram. Onu mən malcıləmişəm. Hə. İndi necədir? Əladır, heç kimə qoşulmur. Bax, gedir işləyir, ailəsinə baxır. Bilsəz, anası sizə nə qədər duaçıdır. Elə mənim bura gəlməyimin də səbəbkarı oldu. Sənə qurban olum, həkim. Məni çevir balalarınızın başına. Məzahiri bu dərddən qutarım, verin mənim əlimə, yalvarıram, ay həkim. Xanım, danışın görüm, oğlunuz burun nə çəkir, yoxsa iynə vurur? İynə vurur, ay həkim, iynə vurur. Allah iynə çıxardanın qapısını qaraltsın, evini yıxsın. Gündə 4-5 dəfə vurmazam, deyir, ay ana, ürəyim partlayır, dözə bilmirəm. Vallahi yalvarır, deyir, ay ana, nə olar, qurban olun, mənə köbək eləyin, bir qələt dələmişəm. Vallahi, ətraf gücənlərin namzını boşluyor, gündə qapıya bir adam gəlir, mən də evdə otura bilmirəm. Həkim, üzr istəyirəm, çox üzr istəyirəm, mənim yoldaşım 10 il raykom katibi, birin katib olub da, axır vaxtlarda da tikinti idarəsində rəis işləyirdi. Bəlkə də tanıyır sizi, Aslan Süleymanov. Hə, tanıyırdım. Allah rəhmət eləsin, yaxşı kişiydi. Ölənləriniz beşdik. Demək bu onun oğluydu, hə? Yaxşı xanım, bəs oğlunuz indi haradadır? Bilmirəm, həkim. Onu tapın, təcil bura gətirin. Çünki onun həyatı təhlükədədir. Yaxşı, yaxşı xanım. Gedim görüm, hardan tapıram. Məhkəmi tapdım. Çox narahat olmayın xanım. Hər şey yaxşı olacaq. Gedim görüm, hardan tapıram. Sağ olun. Buyurun. İşməyəndə adamdır. Evə, uşağa yaxşı baxır. Amma elə ki, işdi, üzünü görmə. Gərək biz hamımız evdən qaçaq. Evi dağıdır. Qonşular da, uşaqlar da beziblər əlindən.
Dayı məndə ata qoymur, ana qoymur, dədə qoymur, nənə qoymur. Hamısını söyüb yamanlayır. Sizdən də üz qaralıq edirəm. Buyurun, buyurun. Üç uşağım var. İkisi qızdı, biri oğlan. Qızlar da yekəliyib. Bu insaba ərə gedəsidirlər. İnşallah. Siz də mənim qardaşım Aydoxdur. İndi Alkaşın qızını kim alar? Oğlum əskərlikdən təzə gəlib. Atasının hərəkətlərinə dözmür. Deyir, ana, başımı götürüb bu evdən qaçacağım. Xanım, əriniz nə qədər vaxt içir? 25 ildir ailəliyik. 15 ildir ki, bu adam içir. Mən bəxtiqara bir ağ gün görmədim ki. Uşaqlarım qonşuların evində, ağac altında yatdı, o cür böyütdüm onları. Axır vaxtlarda Aydoxdur, elə bil, nəsə belə başı pozulub. Gah deyir, qoymayın, qorxuram, ayaman məni güdürlər, məni aparacaqlar, məni tuturlar. Gah məndən şübhələnir, gah qonşulardan. Nə bilim, bir də görürsün, qaçıb girdi kravatın altına, deyirəm, niyə belə eləyirsən, deyir, qorxuram. Biz buna sayıqlama deyirik, qısqanclıq sayıqlamaları, münasibət sayıqlamaları deyirik. Bu, xəstəliyin ağırlaşdığına bir işarədir. Öz də 50 yaşı var. Vallah, ay doktor, baxanda elə bilirsən, bir 70 yaşında qoca kişidir. Mənimlə yanaşı gedəndə elə bilirlər ki, atamdır. Alkoqolizm həm də zahiri qocalıq əlamətləri verir. Daxili üz patologiyanın bərabər, həm də xarici qocalıq əlamətləri ilə özünü göstərir. Və ona görə ağır psixi xəstəlik sayılır. Haradadır yoldaşınız? İndi özünü gətirmişəm, eşikdə gözləyir. Sağ ol. Sağ ol, həkim. Aleyküm salam. Sakitləş, sakitləş. Həkim! Sakit ol, sakit ol. Sakit ol, sakit ol. İmkan verir, inanı bırak. Sakit ol, inanı bırak, sakit. Günay tez elə, günay tez elə komaya düşəcək bu saat. Sakit ol, sakit ol, sakit ol bu saat. Sakit ol. Biraz tez elə, kızım, biraz tez elə, biraz tez elə. Sakit ol, sakit ol. Yaxşı. Bitti, sakit ol. Doktor, damarını tapa bilmirdim, güclə tapmışam. Bilmirəm sabah necə olacaq, buna kateter lazımdır. Görürüm. Çox çətindir. Tonusdan düşüb damarı, qolları, hər yeri gömgöydü. Bəli. Gələk körpücü altı venaya, kateter qoyaq. Alo, salam Zakir həkim. Necəsiz? Bizə bir heroin istifadəçisi ağır xəstə gətiriblər. Onun körpücü altı venasına kateter qoymaq lazımdır. Nə vaxt keçə bilərsə bu tərəfə? Oldu, gözləyirəm. Yaxşı, sağ ol. Doktor. Bəli. Vəziyyətim nətərdir? Açığı, sənin vəziyyətin yaxşı deyil. Sənin ürəyində ekstra sisialiya var. Qara ciyərin böyüyüb, ağırlıdır, reflekslərin də yüksəkdir. Məzahir, açığı sənə kompleks ciddi müalicə lazımdır. Doktor, bir dəfəlik deyin, kapribos lazımdır da. Kör körü kördü, məsə baharı sart deyər. Nə vaxtdan başlamışsan? 3 ildir. Gündə nə qədər heroin eləyirsən? O baxır günə. Gün olur 1 qram. Gün olub
3 gram, gündə olub bir kiçid. Əsəblərin necədir? Onu demə, doktor. Çox əsəbiyəm, Bəs yuxun necədir? Gecələr yata bilmirəm. Yatanda da ki, nəsə qarışıq yuxular görürəm. Dərmanların aranı necədir? Belə də, mal tapmayanda diazepam, tramal. Nəşə nə vaxtdan çəkməyə başlamışsan? 10-cu sinifdən. Və sigaret nə vaxtdan çəkirsən? Hələ o vaxtdan. Aydındır. Cinsi fəaliyyətin necədir? Neçə yaşın var sən? 26. Demək, sən, səndə rəqəmlərin yeri dəyişi düşüb. 62-ə uyğun gəlir sənin halın. Doktor. Eşdirəm. Mən bu oğlanı tanıyıram. Elə? Atası son vaxtlar tikinti idarəsinin rəisi idi. Lap yaxşı. Keçən il öldü. Şahaf məhəlləsində qalırdılar. 3 ildir şəhpləyir. Gibişlə bir quruqdadırlar. Özü də bizim məhlədən qız alıb. Deyirsən, bir yerdə çox olursuz, ha? Yox. Onun qurğu ayrı, mənim qurğum ayrı. Mən çəkəniyəm. O iniyə oturub. Mən ölsəm də iniyə yaxın getmərəm. Bir də iğnə kişişi deyil. Əşi, nə fərqi var? İğnə vurdun, ya nəşə çəkdin? Narkotik narkotikdir də. İlanın ağına da lənət, qarasına. Yo, fərqi çoxdur. Sən elə şeylər bilməzsən. Nə şeylədir ki, olanda çəkirsən, olmayanda yox. Nəşə narkotiklərin şahıdır. Bir də mən zulu narkoman deyiləm ki. Belə də, olanda çəkirəm, olmayanda yox. Şofer babayım, 10 il işləyirəm. Hələ bir nəfər deyənməz ki, Biloç ustanın əlindən xəta çıxıb. Niyə yalan danışırsan? 4 il bundan qabaq kamazla körpünün üstündən çaya düşən sən döyürdün. Qəza idi də, o da bir şeydi də oldu. Bəs keçən ay, avar eləyən kim idi? Sən idin, yoxsa mən idin? Uşaqlardır da. Birbaş müştürü nəşə gətirmişdilər. Onun zibilinə keçdim. Sən də imkan verdi. Doktor, 4 hərfli dərman bitkisi. Nəşə. Yox, aloy. Aloymuş. Nəşə. Doğrudan sənin əlində nə olub? Stanoka düşüb sexdə. Görsən? Stanoka düşüb. Qəza olanda olur. Mən damıram ki, içmişəm, piyan olmuşam. Əlim də stanoka düşüb. Dediyim odur ki, əyri oturayıq, düz danışaq da. Deyəsən, çoxdan məşğul olursunuz. Musiqi məktəbinə getmişəm. Amma içki... Biloş, 2-3 günə çıxırsan, indi özü necə hiss eləyirsən? Yaxşı. Yaxşı. Yuxum əla. İştahım da super. Həkim, buradan çıxan kimi gedirəm pirə. Tövbə edəcəm. And içənlər, pirə gedənlər çox olub, amma əməl edənlər az. Mən o kişilərdən deyiləm. Görək də, göstər iradəni. Yaxşı, doktor, yaxşı. Baxaq da. Əbli, bəs sən necə? Mən qələt eləyərəm. Araq mənə elə günə qoydu ki, nəyim vardı aldı əlimdən. Gül kimi işim vardı, sexim vardı. Pulum, param, adım, sanım. Hamısı getdi. Şəhərdə
İki usta vardısa biri də mən idim. Alkaşlar başıma qarğa quzun kimi yığışırdı. Hələ axşamlar, hər axşam ən azı 4-5 nəfər səxin qabağında gözləyirdi mənə. Çünki işləyirdi, pulum vardı. Nə biləm, hər gün alarla, hər axşam alarla, bir də gördüm qalmışam Leylan bizimdə. İndi birinin əlində bir qutu siqaret yanıma gələn yoxdur. Hələ indi dərk eləmişəm. Arvad nə qədə dedi, eşitmədim. Əksinə döydüm onu, söydüm onu. Uşaqların bağrını qan elədim. Axırı o da bezdi. Uşaqları götürüb getdi. Deyir, böyük oğlum təkər səxində işləyir. Ortancıl çayxanada günəmuz fəhlədir. Kiçik uşaqdır, bazarda piroşki satır. Məktəbə də getmir. Hamısı da məktəbdən uzaqlaşıb. Kül baş vayə bilir. Əbili, buradan çıxandan sonra nəyin yiyəcəksin? Gedib səxi bərpa eləyəcəm. Dülgərəm axı. Qafı düzəldəcəm, pəncərə düzəldəcəm. İşləyəcəm, ailəmi yığacaq başıma. Uşaqları da göndərəcəm məktəbə. Ailənə rəsmə ayrılmısan? Yox. Arvad məhkəməyə verir-veriz, amma hələ məhkəmə olmayıb. Narahat olma, hər şey yaxşı olar, bilir. Sağ ol. Mən gedeyim, sizə istirahatınızı eləyim. Sağ ol, həkim. Sağ ol. Sağ ol. Bir danış görüm, necə olub? Dedilər, gedək saunaya, nə bilim, bilyard, qızlar. Bəs sonra nə oldu? Bu səfər poker oynayırıq, mən də bunları uduram. Gördüm, bunlar bir-bir gedirlər, obr otağa gəlirlər. Qaydanda da belə gülə-gülə, nəşəli. Dedim, nə var obr otağda belə geyib gəlirsiniz? Dedi, get, görərsən. Mən də getdim, gördüm. Cibi közünə iynə vurur. Dedim, bu nədir? Dedi, heroin. İstəyirsən, sən də gəl dadına, bax, bunun kayfı bambaşqadır. Sən də getdin, hə? Yox, dedim, mən iynə vura bilmirəm, baxa. Cib iş, dedi, gəl, mən sənə başa salarım, gəl, mən sənə üçün vurarım. Ona görə deyirəm də, içkiliydim. İçkili başa bir dəfə vurdum, sonra 12 gündən sonra hiss elədim ki, daha heroinsiz qala bilmirəm. Qara bilirdi, o vaxt imkanımız yaxşı idi. İşləyirdi gecə gündüz, durmaq yox idi. Allah haqqı gün olub ki, 5.000, 10.000 pul vermişəm, göndərmişəm cib işi, yamazanı, geçsin kristal mal dalınca. Oturdum iğniyə də konkret. Ondan sonra şəriklər mənə atdı, bir də ayıldım ki, heç kim yoxdur yanımda. Tək qalmışam. Qara da mənə atdı. Özün günahkarsan da. Sənə neçə dəfə dedim o zəhrimardan əl çək? Mən səhə qınamıram, qardaş, mən səhə qınamıram. Sənin yerbə kim olsaydı elə eləyərdi. Günah mənim özümdədir. Mən də deyəndə ki, heroində. Bilirəm, bilirəm. Məsmə xala mənə hər şey danışıb. Hətta onda bilirəm ki, çox adama borcum var. Necə dəfə istəmişəm, özümü öldürüm. Boş-boş danışma, hə? Ağlı başıva yox. Dəlisən sən. Ailəm var, uşağım var. Bir onları düşün də. Biz də ki, qaranı danışmışıq, sənin borçları qaytarmaqda biz kömək eləyəcəyik. Sağ olun, valla, çox sağ olun. Qardaş qardaşa belə yaxşılıq eləməz, siz eləyirsiniz. Boş-boş danışmaya, biz qardaşıq.
Başa düşdün? Sənə rəhmətli atan bizə hörmət eləməyib, az köməkliyə eləməyib. Yadındadır? Hə, sağ ol qara. Sən demədin, nə yaxşı gəlmişsən, xeyirdir? Hə, xeyirdir. Xeyirdir. Hə, danış da. Sən keç o birisi məsələyə, hə? Əsas məsələyə. Nə məsələdir elə? Evlənir, qardaşım. Bəh. Səfər, toy olacaq, toy. Təbrik edirəm səni. Sağ ol. Allah xoşbəxt eləsin, qardaş. Balam üçün olsun. Sağ ol, çox sağ ol. Nəzər, sol düşüm qaradır, sağ düşüm sən. Amma onu deyim ki, toyun vaxtını biraz dəyişmişəm. Yəni, sən sağalıb çıxarsan, toyda iştirak eləyəsən. Siz məni yaman sevindirdiniz, valla. Allah hər ikimizi də sevindirsin. Əbələ işdirsən, dost belə olar, Yoxsa o gün mənim yaman gəlmişdilər. İstəyirsən, sənin üçün ağ gətirim. Yox, sənin üçün qara gətirim. Dedim, mən bura kefimdə uzanmamışam, Malcıya gəlmişəm. Qayıdıb çıxıb getdilər. Məzi, belə dostların qabağında iynə vursan, daha sənə sözüm yoxdur. Əzayir, hələ bizim qabaqda çox işlərimiz olacaq. İndi isə qərarla biz getməliyik. Bəzi işlərimiz var, onu həll edək. Biz gedək. Səfər, əgər mən bir dənə narkotik əl vursam... Biz sənə inanırıq. Hə, Məzayir, inanırıq. Sən həmişə verdiyin sözü tutmusan. Bir də ki, eşitməmsən, Allah insan əvvəlcə ağlını, sonra malını, sonra da canını alır. Sən sözdə qüvvət, Səfər. Allah Taala deyir ki, mən sənə ağıl vermişəmsə, dayına verməmişəm. Əgər mən sənə ağıl verməmişəmsə, onda bəs nə vermişəm? Biz gedək. Mən də deyirəm ki, Allah bizə ağıl versin. Ağlımız olsa, qalan hər şeyimiz olar inşallah. Sizin də yastığınız yüngül olsun. Sağ olun. Sağ olun. Var olun. Allah sizi var eləsin. Sağ olun. Sağ olun. Hələlik. Sağ olun, Məzəyir. Nə təzədən qaytardın. Allah kömək olsun. Sənə mənim balam. Doktor. Məzayir, özünü Bu üç ildə mənim əzab vəziyyətimi, anama, ailəmə çəkdirdiyimi Allah heç kimi göstərməsin. Heç düşmənimə də arzu eləmirəm. Ana. Can. Sevda, siz Allah məni bağışlayın. Allah bağışlasın, bala. Qarşınızda çox günahkarım. Elə demə, balama qurban. Mən artıq mezi döyürəm. Məzahirəm. Şükür Allaha, çox şükür Allaha. Buradan çıxan kimi hamama, oradan da düz məscidə gedib tövbə eləyəcəm. İnşallah. Lap yaxşı. Deməli, yolumuz birdir. Mən də əvvəlcə. Bəy hamamına, sonra da məhsizdə kəbin kəstirməyə gələcək. Ay, sağ ol. Təbrişlər, Məzəyir. Təbrişlər, Bibicən. Salam, həkim. Necəsiz? Sağ olun, siz necəsiz? Şükür Allah, yaxşıyam. Hə, bu cənabları gətirmişik ekspertiziya. Yoxlamaq mümkündür? Mümkündür, əlbəttə mümkündür. Günay, qızım. Bəli, doktor. Bu gənçləri ekspertizadan keçirmək lazımdır, ona görə də... Onlara ekspert sultan göstər zəhmət olmasa. Yaxşı. Buyurun. Sənə buyurun. Siz də keçin mənim kabinetimə. Biraz da mən də gəlirəm. Yaxşı, yaxşı. Görüşərik. Oldu. Keçin. Buyurun, buyurun. Deyirəm, Allah təala bunlar yaradıb ki, dünya boş qalmasın. Allah balamı belə-belə işlərdən uzaq tut. Uf, uf. Doktor, heç bilirsiniz şəhərdə nə qədər narkoman var?
Bilirəm, neçə ildir bu işin içindəyəm. Sizin bir uşağınız olmalıydı, eləmi? Hə, var da, kim? Lap yaxşı, neçə yaşı var? İki yaşı var, nə olub ki? Yəni aktivdir, danışır, yeri yiyir. Belə danışmağa hələ danışmır, amma hədə yavaş-yavaş gəzir. Onda siz burada qalsaz burada, əgər Bakıya gedəsi olsaz, onu mütləq bir nevropatologa göstərin. Çünki narkomanların övladları çox vaxt fizik və ya digər qüsurlarla dünyaya gəlirlər. Allah, həkim deyirsiniz, yəni uşaqda problem ola bilər? Mən sizə dedim, onu nevropatologa göstərin. Mənə görə uşaqda bir problem olsa özünü bağışlamaq. Yox, eləməsin. Mütləq yoxlatdırarıq, doktor. Yoxlatdırın, amma mənim bir neçə məsləhətim var, qulaq as. Sən müalicə müddətində fiziki asılıqdan çıxdın. Lakin psixi asılıqdan çıxmağa sənə hələ illər lazımdır. Aha. Sən 2 il ərzində hər 3 aydan bir müalicə olunmalısan və narkotik maddənin antagonisti olan preparatı dəri altında tikdirməlisin. Çünki bu sənə çox kömək edər. Bir də öz həyat tərzini dəyişməlisən, sağlam həyat tərzinə keçməlisən, siqaretdən, içkidən, narkotiklərdən uzaq olmalısan, vaxtında yeyib içməlisən, bir də işli olmalısan. Əgər sən belə etsən, Allah verdiyi həyatı yaşayacaqsan. Yoxsa xəstəlik kəskinləşər və residivlə əvəz oluna bilər. Yaxşı doktor, baş üstə. Dediklərinizi əməl edəcəm. Həkim, toydan sonra Bakıdakı evin boş olacaq. Məzar gedib orada yaşaya bilər. Hə. Elə orada da ona uyğun iş tapılır. Elə mən də. Sənə görə burada da iş taparam. Allah sizi saxlasın, bala. Allah sizi saxlasın. Sağ ol. Bir də sizi öz toyuma dəvət edirəm. Hə. Ailənizlə birlikdə. Təbrik edirəm. Mübarək, mübarək. Doktor, bu gün səfərin toy günüdür. Mənim də yenidən doğulduğum gündə. Mən səfərin toy gününü, sənin də yenidən doğulduğun günü təbrik edirəm. Çox sağ ol. İnşallah Sarı Sarayda görüşərik. İnşallah. Sağ olun. Çox sağ olun. Gəl. Övürüm gününü. Gəl. Gəl.